Esselamu Aleyküm və Rəhmətullahi və Bərəkət. Əziz və dəyərli müsəlmanlar, dəyərli bacı və qardaşlarım, dəyərli dinləyicilər, ilk öncə özümə, sonra sizin hər birinizi uca və böyük olan Rəbbimizdən haqq təqvası ilə qorxmağı nəsihət edirəm. Həqiqətən də Allah Subhanahu və Teala mübarək kitabında buyurur ki, sizin ən hörmətliniz Allahın dərgahında Allahdan ən çox qorxanınızdır, yəni təqvalı olanınızdır. Uca o böyük olan Rəbbimizdən qorxmaq, Allah Subhanahu wa Taala'nın üzərimizdə əmrlərini yerinə yetirmək, nəyi ki bizlərə qadağan edibsə, nədən ki çəkinməyə əmr edir, o şeylərdən uzaq durmaq olar. Bu sifəti qazanmaq olar, yəni təqvalı olmaq olar. Din düşmənləri, ateistlər, deistlər, onların timsalında olan, onlara oxşayanlar barəsində növbəti bir videomuzdur. Hər zaman olduğu kimi dəyərli dinləyicilər paylaşmağı, bölüşməyi yaddan çıxarmayın. Həm YouTube kanalımızda, Sələf TV kanalında, həmçinin də TikTok səhifəmizdə bu dinsizlər, imansızlar, Allahın dininə qarşı vuruşanlar barəsində videolarımız çoxdur. Və hər birinin yayılmasına, paylaşılmasına da halallıq vermişik. İstədiyiniz şəkildə bölüşüb paylaşa bilərsiniz. Çünki nə qədər çox insanlar bu videolardan xəbərdar olsalar, bir o qədər də bu dinsizləri, imansızları, onların yalanlarını, hilələrindən agah olmuş olarsınız. Deməli, bu videomuz şəkildə də gördüyünüz kimi Jeffrey Epstein barəsində olur. Lakin hər zaman eşitdiyimiz bir məsələ deyil. Çünki artıq bu barədə dünyada olan mətbuat danışıb bir neçə ay bundan öncə və əksər insanlar da o Epstein adasında baş verənlərdən xəbərdardır. Orada nələr baş verir, nələr olub. Lakin mən bu günləri bir məqama toxunacağam ki, o məhz olduqca maraqlı bir məqamdır. Çünki özünüz də bilirsiniz ki, bu Epstein adasında olan insanların və ora gələnlərin əksəriyyəti dinsizlər, imansızlardır və İslam dininə qarşı döyüşən, İslamı gözdən salmağa çalışan, müsəlmanları geridə qalmış kimi göstərən, əxlaqsız kimi, baş kəsən kimi göstərən insanlar olublar. Hansı ki, onlardan deməli Stephen Hopkins'dir, sonra Richard Dawkins'dir və s. kimi bu ateistlərdir ki, hansı ki Peyğəmbər sallallahu əleyhi və səlləmin onun evliliyini pedofil, uşaqbazlıq kimi adlandıran və s. kimi adlandıran insanlar olub ki, hansı ki bu adada, yəni Epstein adasında yığışanlar, o varlı, yüksək təbəqə, hər hansısa bir dinə mənsub olan insanlar olmayıb, əksəriyyəti dinsiz, ateist, imansız kimsələr olub, dinsizlər olublar. Və İslama qarşı döyüşən bir kimsələr olub. Yəni bunu nəyə mən gətirirəm, dəyərli dinləyicilər, indi özünüz də anlayacaqsınız. Çünki bugünkü ateistlər də orada şəklində qoymuşam o konçenli insanın, həqiqətən də konçenli insandır. O rusların bir dənə belə bir söz var, konçenli həyat sürür. O konçenli insanın şəklini də qoymuşam ona ki, yəni o tip, onun və onun timsalında olan insanlar, hansı ki Allahın dininə qarşı mübarizə aparan insanlar, dininə qarşı vuruşan insanlar bu günləri çoxalır və onların da ata-babaları bax bunlardır. Ata-babaları bunlardır, hansı ki kitablar yazırlar bu barədə. Peyğəmbər s.ə.v-in evliliyi, Ayşənin evliliyi, onun uşaqbazlığı və bu günləri bu bizdə olan Elşad Miri kimi dinsizlər, imansızlar o şeylərdən faydalanırlar, götürürlər və danışırlar o şeyləri. Deməli, dəyərli dinləyicilər, yəni mənim gətirdiyim, yəni bu danışacağım bu məsələ hansı məsələdir? Deməli, 2-3 ay bundan öncə bu Jeffrey Epstein barəsində və Epstein adası barəsində geniş bir rezonansa səbəb olacaq videolar yayıldı hər yerə, dünya üzünə və bütün dünya şokda idi ki, orada nələr baş verib. Və mən 2016-2017-ci ildə bu barədə eşitmişdim. Sadəcə o vaxtda bu qədər məlumatlar yox idi, geniş məlumatlar, hansı ki bu 2-3 ayın içərisində bu məlumatlar ortaya çıxdı ki, o adada nələr olub. Deməli, İslamı ittiham edənlər, müsəlmanları ittiham edənlər, İslamla vuruşma, İslamı geridə qalmışlıq sayanlar, əxlaqsızlıq sayanlar, hamısı həmin o adada, dəyərli dinləyicilər, ən belə, yəni ağlınıza gəlməyəcək, ən belə mındar, ən çirkin əməllərlə məşğul olan insanlar oldular həmin o adada. Həmin o dediyim o adlarını saydım, o ateistlər, hansı ki Stephen Hopkins olsun, Richard Dawkins olsun və yaxud da digərləri olsun. Hətta bəzi
prezidentlərə qarşı qədər o adada iştirak edir. 2-3 yaşında uşaqlarla uşaqbazlıq etmək, nə bilim insan ətini yemək və s. kimi, yəni bunlar çirkin əməllər edilər və həmin o Epstein özü, Jeffrey Epstein özü 2019-cu ildə türmədə müəmmalı şəkildə deyirlər ki, bəziləri deyir ki, özünü asıb, edam özünü asıb öldürür və yaxud da bəziləri deyir asıblar onu. Yəni bu cür şəkildə də məhv olub gedir. Yəni bunu videonu çəkməkdə məqsədim odur ki, dəyərli dinləyicilər, yəni baxın görün kimlər Allahın dininə, Peyğəmbər sallallahu əleyhi və səlləmin Həzrət Ayşə ilə evliliyinə dil uzadanlar, görün kimlər dəyərli dinləyicilər. Vallahi ki, qardaşlarım, bu şəkildə qoydum o bizimki var bu. O deyir sapı özümüzdən olan baltalar da bu konçinli insan. Bu konçinli insanın gəlib həyatını aşırır. Bu da həmin o gündə olacaq. Həmin o gündə olacaq qardaşlarım. Günahın içərisində xırtdəyə qədər olan, yəni xırtdəyə qədər günahın içərisində boğulan insanlar gəlib Allah Subhanahu taalanın dinində səhv axtarırlar. Allahın dinində Peyğəmbər sallallahu əleyhi və səlləm evliliyinə ilişirlər. Ki bu nə evliliyidir, uşaqbazlıqdır. Adada insan ətini yeməyə qədər uşaqbazlıq ilə məşğul, ən belə əxlaqsız, yəni belə də ağla gəlməyəcək belə ən əxlaqsız əməllərlə məşğul olan insanlar olurlar həmin o adada. Və hətta yəni bizim söyləyəcəyimiz ən mühüm məqam Bəli adında bir büt olub, büt. Hətta deyirlər ki, Jeffrey Epstein özü deməli həmin o Bəl adlı bütə aid özünün bir çox bank hesablarının adlarını da bu adla adlandırır. Bəl bütünün adı ilə. Və araşdırmalar üzə çıxıb ki, həqiqətən də yəni bu büt olub, İslamdan öncə olub. Və Allah Subhanahu taala Quran-ı Kərimdə də bu büt barəsində xəbər verib bizə. Necə ki Allah Taala deməli Saffət surəsində buyurur ki 123, 129-cu ayətlərində ki şübhəsiz ki İlyas peyğəmbər Allahın elçilərindəndir. Bir zaman o öz qövmünə demişdi ki, məgər qorxmursunuz? Siz yaradanların ən yaxşısını qoyub niyə görə Bə'lə yalvarırsınız? Deməli özüm maraqlandım internetdən, dəyərli dinləyicilər. Finikiyada, qədim Finikiyada 3000 il bundan öncə olan torpaqlarda Karfagen adlı bir əhali olub, Karfagenlər. Sonra Rumlular tərəfindən onlar dağıdılıblar. Həmin o Karfagenlərin ibadət etdiyi bütün adı olub. Bəli, bütü. Və gəlib ki, rəvayətlərdə o Karfagen həmin o əhalisi öz insanlarını, müəyyən bir insanları, günah etmiş insanları həmin o bütə qurban gətirərdilər. Qurban kəsirdilər. Və bu günləri, dəyərlilər, bu Epstein adasında da bu hadisələr baş verib. Onlar da elə zənn edirdilər ki, bu Bəl adlı bütə qurban kəsməklə onlar uzun ömürlü bir həyat və cavan qalacaqlar. Çünki bu insanlığın daima can atdığı bir belə deyirlər, bir əməldir ki, hansı ki bu günləri ən varlı insanlar can atırlar ki, uzun ömür sürsünlər, bir də ki, cavan qalsınlar. Buna görə hər şey eləyirlər. Hər şeylərini. Hətta insan qanının içilməsinə qədər o adada ediblər. Epstein adasında, yəni insan qanının içilməsinə qədər ediblər. Yəni məqsəd də cavan qalmaq və uzun ömür sürmək. Deməli, Rumlular tərəfindən dağıdılandan sonra o büt oradan götürülür. Hətta bu yaxınlarda, dəyərli dinləyicilər, burada şəkildə qoymuşam. İran özündə Bəl adlı o bütün heykəlini, büstünü düzəldiblər və sonra onu yandırıblar. O videoda şəkil qoymuşam. Axtarsanız internet səhifələrində, YouTube-da var bu. Və İslam bu barədə nə deyir? Deməli, mən təfsirlərə baxdım. İbn Abbasdır, Mücahid, rahiməhullah. Onlar deyirlər ki, bu Yəmən əhalisinə aid olan bir bütün adı olub. Bilirsiniz ki, deyəcək, İslamdan öncə də insanların ibadət etdiyi bütlər olub. Hansı ki, insanlar o bütlərə yaxınlaşırdılar. Öz qurbanları ilə, nəzirləri ilə, duaları ilə. Və İslamdan öncə də Əl-Mənatdır, Əl-Latdır, Əl-Uzza adlı bütlər olub. Yəni, bu bütlər bəzi rəvayətlərdə gəlib ki, biri qadın olub, biri dağın adı olub, biri ağac olub. Hansı ki, insanlar o ağaca, o dağa, yəni ümidlərini ora bağlayırlar.
ta İslam gələnə qədər, hansı ki İslam gəldikdən sonra Peyğəmbər Muhammed sallallahu əleyhi və səlləm Həzrət Əlini, Xalid ibn Validi o bütlərin dağıdılması üçün göndərir ki, onları dağıtsın. Məgər siz düşünürsünüz ki, onlar dağıdıldı getdi? Xeyr, Peyğəmbər sallallahu əleyhi və səlləm xəbər verib bizə ki, qiyamətə yaxın o bütlər torpağın altından çıxarılacaq insanlar tərəfindən. Və deyir ki, Allah Rasulü sallallahu əleyhi və səlləm buyurur ki, mənim ümmətim içərisində insanlar təzədən o bütlərə ibadət etməyəcəkdir, qiyamət qopmayacaq. Allahu Akbar. Yəni insanlar təzədən o bütlərə nə edəcəklər? Qayıdacaqlar ibadətə. Ona görə də Əllatdır, Əl-Uzza, Manat adında bütlər olub və həmçinin bu Bəl adında bir büt olub, hansı ki bugün Epşteyn adasında da onun sənədləri içərisindən bu Bəl adında bütün adı çıxıb. Allahu Akbar. Və Mücahid İbn Abbas rahimehullah deyərdilər ki, Bəl Rəb deməkdir Yəmənlərin dilində. Əbu İshaq deyir ki, İbn İshaq deyir ki, bizə çatan məlumatlara görə Bəl adında bir qadın olub, hansı ki insanlar ona ibadət edirdilər. İnsanlar ona nə edirdilər? İbadət edirdilər. Və ona görə bu günləri günümüzdə də olan bu ateistlər və Epstein, Jeffrey Epstein özü 2019-cu ildə dediyimiz kimi türmədə asır öldürür və dəyərli dinləyicilər, bu bütün ateistlərin, dinsizlərin, imansızların sonu budur. Vallahi deyirəm, bir dənə baxın və həyatlarını araşdırın. Əksəriyyətini özünü öldürüblər o. Dinsizlər iman. Çünki iman yoxdur axı. Yəni qəlbinin bağlanacağı bir şey yoxdur bunun. Ömürlərini də sərf ediblər ki, Allahın dininə qarşı nə etsin, mübarizə var. Bu konçunluya görürsünüz yazıb orada Allah yoxdur. Allah yoxdur. Yəni bu məqsədi nədir? İslama qarşı mübarizə aparmaq. İndi hardansa kimsə buna 2-3 manat pul verir ki, gələ çıx danış, ağzına gələn çıx danış. Və bu da çıxır orada nə edir? Danışır. Ona görə yəni bu tip insanlar bu günləri görürsüz çoxalıblar qardaşlarım. Yəni haydan faydalanırlar. O dediyin kimi Cəlal Şəngör var Türkiyədə. Sonra Stephen Hopkins deyil ki, Richard Dawkins. Onların kitablarından da hamısı faydalı oxuyurlar və nə edirlər? Özlərini əxlaqlı sayırlar və özlərini yəni yüksək bir level, yəni yüksək bir urovень sayırlar. Yəni müsəlmanlara isə yuxarıdan aşağı baxılır, müsəlmanlar geridə qalır. Halbuki and Allaha bunlardan əxlaqdan isə ə hərfi də yoxdur bunlarda. Ya vallahi ki deyirəm. Bunlarda əxlaqdan ə hərfi də yoxdur. Yəni baxın görün o adamda olanları və deyirlər ki, onların heç birinin dinləri olmayıb. Yəni onlar xristian olsun, İslam, müsəlman olsun, ya da Yahudi yox. Onların əsilləri Yahudi olub, əksəriyyətinin orada olanların. Epşteyn adasında. Və əksəriyyəti ateist, dinsizlər olurlar. Hansısa bir, dediyimiz kimi, Bəl adında bütə ibadət edənlər oldu. Allahu Akbar. Sonra Allah Subhanahu taala Əs-Saffət surəsində görün nə buyurur. Həm sizin Rəbbiniz, həm də əcdadlarınızın Rəbbi olan Allahmı tərk edirsiniz? Onlar onu yalançı saydılar, ona görə də hamısı cəhənnəmə girəcəkdir. Yalnız Allahın seçilmiş səmimi qullarından başqa. Sonradan gələnlər arasında ona gözəl bir xatirə qoyduq. Allah Subhanahu taala İlyas əleyhissalam barəsində danışan, onun haqqında xəbər verəndə həmin o Bəl adında büt barəsində xəbər verir ki, o qövm həmin o bütə nə edirdi? İbadət edirdilər. Və bu barədə istədim bir məlumat verim, dəyərli dinləyicilər, düşündüm ki, hər biriniz üçün faydalı olacaq. Yəni o bütlər yoxa çıxmayıb. O bütlər vaxtaşırı nə edilir? İnsanlar tərəfindən ortaya atılır. Necə ki, Peyğəmbər sallallahu xəbər verdiyi kimi, qiyamət qopmaz o vaxta qədər ki, ta ki Lat və Uzzaya ibadət edənlər olmayacaq. Allah'a əmanət olun. Esselamu aleykum və rəhmətullah və bərəkatuhu.